Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Yasamaldakı 13 nömrəli tam orta məktəb. Bu məktəb Şərq klassik ədəbiyyatını mükəmməl mənimsəmiş, görkəmli pedagog Şəfiqə Əfəndizadənin məktəbidir. Bu məktəb boks üzrə dünya çempionu Ağası Məmmədovun məktəbidir. Ardını siz tamamlayın, bu məktəbin şagird və məzunları. Çünki bugün söhbət sizin məktəbinizdən gedir. 13 nömrəli məktəb 1965-ci ildən fəaliyyət göstərir. Heydər Əliyev fondunun təşəbbüsü ilə 2011-ci ildə məktəb əsaslı təmir olunub. Yeni görkəmində 21-ci əsrin tələblərinə cavab verən müasir təhsil ocağı kimi uğurla fəaliyyətini davam etdirir. Rus dili fənni üzrə pilot məktəbdir. Həmçinin məktəbdə rəqəmsal bacarıqlar, STEM layihələri tətbiq olunur. 13 nömrəli məktəbin hər il ali məktəblərə qəbul imtahanlarında uğurlu nəticə göstərən məzunları onlarladır. Prezident təqaüdünə layiq görülənlər də var. Bugün onlar həm Respublikamızın, həm də ölkənin hüdudlarından kənarda ali təhsil ocaqlarında təhsil alır, elmi müəssisələrdə, icra orqanlarında, sosial sferada ləyaqətlə çalışırlar. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbi də təqdim edəcəyik. Asanı dinləyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.